Herkese salam, kanalıma ve yeni videoma hoş gelmişsiniz. Gördüğünüz gibi akşamdan qabları yudum, ama yerlerine yığmadım, kaldı burada. Çünkü dedim səhər yığaram, bu qabları şkafı silib, qabları yerlerine yığsaydım, gec olacaktı. Çünkü videonu montaj eləmək biraz çətindir deyə görə gec olur. Dedim sonra səhər edərəm. Səhər səhərdir, bugündür, nəsə uşaqlar evdədir, müəlliməsi səhər səhər yazdı ki, gəlməsinlər. İndi səhər səhər xəşil istəyiblər, dedim, uşaqlara xəşil bişirim, yesinlər. Sonra keçib başqa işlərimi görərəm. Düzdür, bugün də elə bir işim yoxdur. Amma ki, ən azından yemək bişirməkdir. Bir də istəyirəm ki, şirniyyat bişirəm, uşaqlar çayla içir deyə. İstəyirəm ki, bir də nəsə belə asan hazırlanan, tez hazırlanan şirniyyat hazırlayan bugün. İndi ilk öncə səhər səhər yeməklərini verim, yesinlər. Gətirim bunlara, qəşəng xəşil bişirim. Yadımdan çıxıb da düz atmamışam. Tavanı qoydum, yaxşıca isinibdir. İndi hazırladığımı içerisine tökürəm. Yəqin ki, kızlar xəşili bişirməyi hamı bilir də xəşili necə bişirirlər. Çünki xəşildən asan bir şey yoxdur. Xəşilin gördük ki, gərək qarışdırasan da heç taviya tökdünsə bu cür gərək tez-tez qarışdırasan. Biraz da su əlavə edirəm ki, yaxşı bişsin. Bəhməzimiz yoxdur, doşab deyirik də, doşab, bəhməz yoxdur deyə
balından vereceğim uşaqlar yesin. Doşaqla lap yeməli olur. Beləcə bu da xəşilim pişirdim. Xəşil pişirmək çox asandır. Düzdür. Biraz kökəldir xəmir xörəyidir. Amma ki arada bir olar. Kızlar, qabları yığırdım yerinə. Birdən bu qazanı götürüb yerinə qoyanda yorumlar yadıma düşdü. Dedim elə qazan əlimdəkən qoy yorumlarınıza cavab verim. Çünki çox yazıb bu qazan haqqında soruşanlar olur ki, bu qazandan razısızmı, neçəyə almışsınız və neçə ildə işlədirsiniz? İşlətməyə elə bir ildə işlədirəm qızlar. Elə keçən il bu vaxt idi almışdım. Bu ay idi deyəsən almışdım, səhv etmirəmsə. Bir ildə işlədirəm. Onu deyim ki, alandan hər gün videolarımda görürsünüz də. Yəni yeməyi bundarda bişirirəm. Başqa qazan istifadə etmirəm. Razıyam mı? Bəli, razıyam. Həm təmizliyindən razıyam, çox razıyam təmizliyindən. Çünki niyə bax bu arxa hissəsini görürsünüz? Heç bir yağ falan saxlamır. Hələ bir ildir işlədirəm də bu qazanı. Hələ bir təmizlik vasitəsi bu qazanla istifadə etməmişəm. Ancaq qab dərmanı ilə təmizləyirəm. Qabları yuyanda yuyuram, təmizləyirəm, gedir. Yəni, başqa heç bir təmizləyici vasitədən istifadə etməmişəm. Çünki məndə başqa bir tavada var. Amma ki, onu heç təmizləyə bilmirəm yağına, qızlar. Yağ yanır, üzərinə yapışır. Nə qədər təmizləyirəm, getmirəm. Gərək başqa təmizləyici vasitələr alam. Amma bu qazan elə deyil. Çox yaxşı qazandı. Nə yandırmır, nə yapışmır. Yəni, yemək bişirməyə də yaxşıdır. Çox razıyam onu deyim ki. Neçəyə almışam? Bir il bundan əvvəl, qızlar, 6500 rubl almışdım rus pulu ilə. 6500 rublun, indi bilmirəm Azərbaycanda nə qədər edir, səhv etmirəmsə, indi 6500 rublun haradasa 180 manat falan belə etməlidir. Ola bilər ki, dəqiq demədim, 1 manat, manat fərqi olar da, ya aşağı deyərəm, ya yuxarı deyərəm. Amma ki, haradasa o cür etməlidir. Amma ki, bir il bundan əvvəl 6500-ün 150 manat eləyirdi Azərbaycan pulu ilə. Onu deyim ki, Azərbaycanda da çox bahadır bu qazanlar. İndi bilmirəm neçəyədir. Amma mən alan vaxtı bir il bundan qabaq çox bahaydı bu qazanlar. İndi dedim, çünki çox yazıb soruşurlar bu qazan haqqında. Dedim elə hamısından yaxşı videoda deyim, aydınlıq gətirim. Çünki həm qiymətini soruşurdular, həm neçə ildir işlədirəm onu soruşurdular, həm də ki, razısanmı onu soruşurdular deyə dedim elə hamısına yaxşı videoda cavab verməkdir. Belə. Yeməyimi bişirdim, indi də uşaqlara şirniyyat söz vermişdim. Dedim sizə şirniyyat bişirəcəm bu günləri. İndi keçirəm şirniyyat hazırlamağa qızlar. Elə bir şirniyyat hazırlayacağım ki, tez hazırlansın, asan bir şirniyyat olsun. Qaba 4 ədəd yumurta sındırmışam. İçərisinə 1 stəkan şəkər tozu əlavə edib, mikserlə yaxşıca çalacağım. Təmiz açılacaq. Yaxşıca çaldım, yumurta ilə şəkər tozu təmiz açılıncaq çaldım. İndi içərisinə 1 stəkan duru yağ əlavə edirəm. Bir stəkan süd əlavə edirəm. Demək olar ki, südü 2 stəkan əlavə edəcəm. Amma bir stəkan belə tam belə dolu olmayan stəkandır. İki barmaq belə desək aşağıdır. Bir stəkan birinin də yarısı belə deyək. Süd əlavə edirəm. Qabartma tozu. Arada biraz yaxşıca qarışdırıram. İndi də unu az-az əlavə edib qarışdırırıq.
2 stəkan da un əlavə etdim, amma ki yumurtanın böyüklüyünə, kiçikliyinə görə unu az da gedə bilər, çox da gedə bilər. Amma məndə 2 stəkan un getdi. 2 stəkan da un əlavə etdim, artıq hazırdır. Sobal üstünə əlavə edirəm. Qızlar, 3 yumurtadan da edə bilərsiniz. Məndə sobal üstü böyük olduğu üçün 4 yumurtadan elədim. Yəni 3 yumurtadan əlavə etsəz olar. İndi də 180 dərəcədə alt üst rejimdə pişirməyə qoyuram. Keksim pişincə məndə kremini hazırlayım. Kremini hazırlayım deyəndə kremini özüm hazırlayım. Süd var idi. Hamımızın bildiyi kimi südün içərisinə 3 xörək qaşığı un əlavə etdim. Biraz da şəkər tozu əlavə edib. Yaxşıca bu qatılaşınca pişirmişəm. İndi soyuyubdur artıq. Soyuyubdur. İçərisinə biraz yağ əlavə edəcəm. Çünki çox yağlı etməyəcəm. Çox yağlı istəmirəm edəm. Biraz yağ əlavə edib. Bir də vanilin əlavə edəcəm. İndi yağ açılınca biraz mikserlə çalacağım. Biraz çaldım, tam açıldı. Şəkər tozu biraz az olmuşdu kremində. Evdə sukşon numalıqı var idi. Biraz da sukşon numalıqı əlavə etdim içərisinə. Biraz edəcəm ki biraz şirin olsun. Kremim artık hazırdır. Kremini de soyducuya koyum. Biraz soyducu da kalsın. Biskvitim artık pişti. Kızlar, onu da deyim ki, əslində bunun reseptində qabartma tozu yoxdur. Ama mən biraz əlavə etdim. Çünki qabartma tozu yoxdur bunun reseptində. Qıraqların kəsirəm üzərinə ovxuntu üçün. 2 hissəyə böləcəm, tam ortadan 2 hissəyə böləcəm. Hazırladım, hazırdır. Gözəlliyinə baxın, görün necə gözəldir. Amma ki, mütləqdir ki, bu soyducuda qalmalıdır. Çünki biskviti südlən olduğu üçün çox yumuşaq idi. Yumuşaq olur həmişə.
Onu da deyim ki, mən bu biskviti 4 hissəyə böldüm. Amma istəsəz 2 hissəyə də bölüb üst-üstə qoya bilərsiz. Amma mən özüm bu cür elədim ki, biraz tortu oxşasın. Biraz da xeylə kremimdən qalıbdı. Mən indi bunu soyuducuya qoyub, keçib birini də hazırlayacağam. İndi soyuducuda saxlayan biraz. Bu biraz soyuducuda qalsın. Sonra kəsəndə də sizlərə də çəkib göstərərəm. Görün necə gözəldir. Həqiqətən gözəlliyə baxın. Bu da şirniyyatımız son halı. Onu deyim ki, dadı ləzzəti superdi. Həqiqətən sizlər də hazırlayın. İndidən hazırlayacaq hər bir kəsədən nuş olsun. Evdə hazırladığım krem o qədər ləzzətli alınmışdı ki, həqiqətən krem buna bir başqa dad ləzzət veribdi. Görünüşü də ki, superdi, super. Həqiqətən çox gözəl ləzzətlidir. Sizlər də hazırlayın. İndi bizə də nuş olsun. Bugünlük də bizdən bu qədər. Sevərək, bəyənərək izlədiyiniz bir video olmuşdu. Sağ olun, Allah'a emanət olun. İnşallah gələn videolarda görüşmək ümidi ilə sağ olun.